Azərbaycanda 3G xidmətini təqdim edən ilk mobil operator Azərfon Vodafone yüksək sürətli internet xidmətlərini xalq kompüter layihəsi çərçivəsində müəllimlərə, tələbələrə və məktəb şagirdlərinə təqdim edib. Azərfon Vodafone xalq kompüter layihəsinin rəsmi internet provayderi olduğunu elan etdi. Azərfon Vodafone'un hazırladığı xüsusi internet paketlerini abunəçilərin istəyinə əsasən bir ay ərzində 500 MB internet trafik üçün 3,33 manat veya bir il ərzində 10 GB internet trafik üçün aylıq 8,83 manat ödəməklə əldə etmək olar. Endirimli qiymətlərlə təqdim olunan bu internet paketlerinin əsas məqsədi Azərbaycanın təhsil sistemində müasir texnologiyaların tətbiqi yolu ilə yeni inkişaf perspektivlərinin yaradılmasıdır. Qeyd edək ki, Xalq Kompüter Layihəsinin rəsmi tərəfdaşları Rabitə və İnformasiya Texnologiyaları Nazirliyi, Təhsil Nazirliyi, HP, Microsoft, Bestcom Group və Azərfon Vodafondur. Hazırda təhsilimizi internetsiz təsəvvür etmək çətindir. Bu baxımdan Azərfon Vodafonun endirimli qiymətlərlə simsiz və yüksək sürətli 3G data kartlarını təqdim etməsi biz müəllim və şagirdlər üçün böyük dəstəkdir. Xalq kompüteri layihəsi çərçivəsində təqdim olunan kompüterları 5 il mağazalar şəbəkəsindən əldə edə bilərsiniz.